Əməkdar aktris dilara Əliyeva həyat yoldaşı Soy Productionun rəhbəri Oqtay Əliyevin vəfatından sonra ilk dəfə efirə çıxıb. Aktrisa aparıcısı olduğu söhbət var verilişində mərhum həyat yoldaşı ilə bağlı monoloq deyib deyəcək sözlərim var. Onları demək istəyirəm. Bu verilişdə monoloq deməyə başlayanda hardan bilərdim ki, əlimdən tutup səhnəyə gətirən, bu sənətin sirlərini öyrədən, sənət, sir, dərd, yol, ömürgün, həyat yoldaşım Oqtay Əliyev haqqında monoloq deyəcəm. Bu sənət pilləkənində ilk daşım sən idin. Heç vaxt qoymazdın ayağıma daş təsin. İndi haranın daşını başıma tökün bilmirəm. Hansısa bir işə başlayanda çox arxayın idim. Bilirdim ki, arxamda dağ kimi dayanmısan. İndi ürəyimdə özün boyda dağ var. Ağrı dağını çox sevirdin. İndi ürəyimdə ağrın, qəlbimdə dağ var. İpə sapa yatmaz adam idin, bir yerdə durmazdın. Hamının yanında, yadında idin. İndi sən hamının yadındasan. Bu cəmiyyətdə çoxunun uğurlarında, həyatında bir Oktay Əliyev var idi. Harda desən, orada var idin. Amma mən qəzada aylanda yanımda yox idin. Hər səhər səninlə açardım. Məndən qabaq aylardın. Amma mən qəzada aylanda sən artıq yox idin. Bir istalıcın gedəndə məndən öncə gedərdin, hər şeyi rahatlaşdırardın. Bu dəfə də elə etdin, məndən qabağa düşdün. İnşallah Oktay görüşəcəyik. Bunu qulağıma deyirsən, bu necə baş verdi deyə Dilarə bildirib. Qeyd edək ki, Oktay Əliyev avtomobil qəzasında dünyasını dəyişib. Onun həyat yoldaşı, əməkdar aktris Dilarə Əliyeva və xalq artisti Mehriban Zəki də həmin qəzada avtomobildə olub. Dilarə Əliyeva xəsarət almayıb. Mehriban Zəki isə müalicədən sonra evə buraxılıb.